Salam, əziz və dəyərli tələbələr, hamınızı xoş gördük. Bizim bugünkü mövzumuz Hicrətin 8-ci ilində baş verən hadisələr haqqında olacaqdır. Hicrətin 8-ci ili deyəndə miladi tarixi ilə 630-cu il nəzərdə tutulur. Bu il, bu başlıq altında, daha doğrusu bu başlıq altında biz Məkkənin fəthi haqqında sizlərə məlumat verəcəyik. Peyğəmbər Salavatullahın son döyüşü olan Təbük qəzbəsi haqqında sizlərə məlumat verəcəyik. Abdullah bin Ubeyin vəfatı haqqında məlumat verəcəyik. Həbəşistan kralı Nəcaşinin vəfatı haqqında sizlərə məlumat verməyə çalışacağıq. İlk öncə Məkkənin fəthi haqqında sizə məlumat vermək istərdim. Peyğəmbər Salavatullah bildiyimiz kimi Məkkədə olduğu 13 il ərzində Məkkə müşriklərini tövhid və Allah pərəsliyə dəvət etmiş. Lakin Həzrət Peyğəmbər Salavatullahın bu dəvətləri onlarda bir təsir oyatmamış. Onlar Həzrət Məhəmməd və onun tərəfdarlarına qarşı güclərə çatdığı qədər sərt şəkildə mübarizə aparmışlar. Və ilk dərslərdə biz bu barədə sizlərə məlumat vermişik. Yəni Məkkə müşriklərinin liderlərindən olan Əbu Cəhil, Əbu Süfyan ibn Hərb, Müğayrə ibn Şöbə, Üməyyə ibn Xələf, Utbə ibn Rəbiyə, Şeybə ibn Rəbiyə kimi şəxslər məhz bu Məkkə liderliyini ələ almışlar və onlar da müsəlmanlara qarşı, o cümlədən Həzrət Məhəmmədə qarşı mübarizə aparırdılar. Həmin bu bunların əzab əziyyətinə məruz qalmış Abdullah bin Məsud, Əmmar ibn Yasir, Əbu Zər Qaffari, Bilal Həbəşi kimi səhabələr ağır işkəncələrə məruz qalmışlar. Bilal Həbəşi Həzrət Həmzənin ödədiyi pul müqabilində öz sərbəstliyinə qovuşmuş. Əbu Cəhilin verdiyi zülümünə qarşılığında Əmmarın atası Yasir, anası Süməyyə isə ilk İslam şəhidləri olaraq dünyalarını dəyişmişlər. Abdullah bin Məsud bildiyimiz kimi Quran oxuduğu üçün ağır işkəncələrə məruz qalmış. Əbu Zər Qaffari Lə ilahə illallah kəlməsini ilk dəfə müşriklər arasında açıq şəkildə dediyi üçün o da təzirlərə məruz qalmış. Bir sözlə, yəni Məkkə dövründə bunlar istədikləri qədər Həzrəti Məhəmməd və müsəlmanlara zülümlər etmişlər. Bunun müqabilində müsəlmanlar əvvəlcə 615-16-cı illərdə Məkkədən Həbəşdən hicrət etmişlər və sonda da Həzrət Məhəmməd Salavatullah özü Məkkədən Mədinəyə hicrət etmişdir. Hicrətin 6-cı ilində bildiyimiz kimi məşhur Hüdeybiyyə sülhü bağlanmışdır. Yəni bununla demək istəyirəm ki, hətta Peyğəmbərin hicrətindən sonra belə Məkkə müşrikləri bundan əl çəkməmiş, müsəlmanlardan əl çəkməmişdir və nəticədə Bədr, Uhud, Xəndək, Xeybər döyüşləri baş vermiş və bu döyüşlərdə Uhud'u çıxmaq şərti ilə digərlərində müsəlmanlar qalib gəlmiş və sonda da iki tərəf arasında Hüdeybiyyə sülhü bağlanmışdır. Hüdeybiyyə sülhünün şərtlərindən biri də bu idi ki, yəni Ərəbistanda yaşayan qəbilələr istənilən tərəflə müttəfiq olmaqda sərbəstdirlər. Buna əsasən Bəni Bəkir və Kənanə qəbilələri Məkkə müşrikləri ilə müttəfiq idilər. Bəni Xuza qəbiləsi isə müsəlmanlarla müttəfiq olmuşdur və bu şərtə əsasən digər tərəfin, o biri tərəfin müttəfiqinə hücum etməyə, ona zülm etməyə, işinə mani olmağa heç bir səlahiyyəti çatmırdı. Lakin Hicrətin 8-ci ilində Bəni Bəkirlilər Qureyşlilərlə əlbir olaraq müsəlmanların müttəfiqi olan Bəni Xuza qəbiləsini hücum edib xeyli sayıdə insanı şəhid etdilər. Bəni Xuza qəbiləsinin başçısı Əmir ibn Salim Mədiniyə gələrək baş verən hadisəni və Qureyşilərin öz başınalıqlarını Həzrət Peyğəmbərə olduğu kimi çatdıraraq belə deyir. Ey Allahın elçisi, sülh müqaviləsi bağlamış Qureyş müşrikləri bəzilərimizi yuxuda, bəzilərimizi rükuda, səcdədə olarkən gecə bizə baskın edib cəmaatı qırdılar. Əmir ibn Salim ilə Peyğəmbərin görüşünün ardınca çox çəkmir ki, Büdeyl ibni Vərqada bir neçə nəfərlə Mədinəyə gələrək Peyğəmbər salavatullahla görüşüb, məhz Bəni Xuza ailələrin başına gələn müsahibətləri olduğu kimi təkrarən Həzrət Peyğəmbər salavatullaha çatdırır. Həmçinin mənbələrdə qeyd olunur ki,
Bəni Xuza qəbiləsi müşriklərin və Bəni Bəşirlilərin zülmündən amanda qalmaq üçün Kəbə evinə belə daxil olmaq istəyirlər. O əraziyə daxil də olurlar. Amma buna baxmayaraq Bəni Bəşirlilər və Qureyşlilər Kəbə və onun ətrafının həram olmasına baxmayaraq, yəni toxun olmaz olmasına baxmayaraq, orada hər hansı bir döyüşün baş verməməsinə baxmayaraq onlar bu şərt əməli etmirlər. Kəbəyə və Kəbə ətrafına daxil olan Bəni Xuzayli şəxsləri də qılıncdan keçirməkdən çəkinmirlər. Məhz bu xəbərlərin Peyğəmbər sallallahu çatdırılmasından sonra Həzrət Peyğəmbər sallallahu belə buyurur: "Artıq deyir bizimlə Məkkə müşrikləri arasında olan Hüdeybiyyə sülhü qüvvədən düşmüşdür. Hazırlaşın, Məkkənin fəthinə gedirik." Törətdikləri cinayətdən peşman olan müşriklər Peyğəmbərlə danışıqlar aparmaq üçün Əbu Süfyan İbni Hərbi Mədinəyə göndərirlər. Mədinədə Peyğəmbərlə görüşüb, onunla müqavilənin uzadılması haqqında söhbət etmək istəyən Əbu Süfyanı Peyğəmbər sallallahu dinləmir, hətta ona əhəmiyyət belə vermir. Peyğəmbər sallallahu yanından istədiyini almadan ayrılan Əbu Süfyan İbni Hərb Həzrəti Əli İbni Əbi Talib əleyhissalamın yanına gedir və eyni sözləri Yəni, müqavilənin şərtlərinin uzanması haqqında, müddətin uzanması haqqında olan söhbəti Həzrəti Əliyə çatdırır. Lakin Həzrəti Əli əleyhissalam da onun sözlərinə əhəmiyyət verməyərək buyurur ki, biz Allah Rəsulunun dediklərinə tabiyik, o nə deyirsə, biz onu ona əməl edirik. Yəni, bizim ixtiyarımız yoxdur ki, ondan xəbərsiz, onun izni olmadan hər hansı bir işə müdaxilə edib, onun sözünün əksinə olaraq müqavilənin şərtlərini uzadaq. Odur ki, mən Peyğəmbərin sözünün əksinə olaraq sənə müsbət cavab verə bilmərəm. Həzrəti Əlidən də istədiyini ala bilməyən Əbu Süfyan İbni Hərb bu dəfə Peyğəmbər qızı Həzrəti Əlinin xanımı Həzrəti Fatimənin yanına gedir və eyni sözləri ona çatdırır. Lakin Həzrəti Fatimə buyurur ki, mən bir xanımam və mənim ixtiyarım yoxdur ki, Allah Rəsulun içinə müdaxilə eləyən. Bu zaman deyir, gözləri Həsən Hüseyn əleyhissalamla sataşan Əbu Süfyan İbni Hərb deyir ki, heç olmasa icazə ver, mən bunları Allah Rəsulü ilə öz aramda vəsilə tutun və bunlara qarşılıq olaraq Peyğəmbər bəlkə mənim sözümü eşitsin. Lakin Həzrəti Fatimə buyurur ki, mənim oğlanlarım uşaqdırlar və onların da bu işə müdaxilə etməyə ehtiyacları yoxdur. Bütün bu baş verənlərdən sonra kör peşman Məkkəyə qayıdan Əbu Süfyan İbni Hərb müşrikləri ətrafına toplayıb onlarla məşvərət keçirir və bu çətin vəziyyətdən çıxış yolu axtarmağa başlayırlar. Bu hadisədən sonra Peyğəmbər sallallahu ətraf məntəqələrə məktub yazaraq onların Məkkənin fəthinə hazırlaşmalarına göstəriş verdi. Eyni zamanda Peyğəmbər yollara və keçidlərə xüsusi nəzarətçilə təyin etdi ki, Mədinədə baş verənlər Məkkəyə çatdırılmasın. Lakin Ümmü Sar adlı bir qadın müəyyən məbləğ qarşılığında Məkkədə baş verənləri Həzrəti Məhəmməd sallallahu çatdırmaq istəyir. Lakin Həzrəti Cəbrəl əleyhissalam Peyğəmbər sallallahu yanına nazil olaraq Peyğəmbərə bildirir ki, ya Peyğəmbər, Ümmü Sar adlı bir qadın Məkkədə və Mədinədə baş verənləri Məkkəyə çatdırmaq istəyir. Peyğəmbər sallallahu tez bir zamanda ikisi bir dəstə göndərərək Ümmü Saranı ələ keçirtdirir və Ümmü Sara Peyğəmbər sallallahu yanına gətirilənən sonra Peyğəmbər sallallahu ondan soruşur. Sən İslamı qəbul edərək müsəlman olmuşsanmı? Lakin o cavab verir ki, xeyr, İslamı qəbul etməmişəm. Buraya gəlişmin səbəbi budur ki, mənim əsil nəsəbim Qureyşdəndir. Onların bəzisi döyüşdə öldürülüb, bəzisi də buraya hicrət edib. Bədr döyüşündən sonra işim yaxşı getmədiyinə görə ehtiyacı məni buraya gətirib çıxarmışdır. Ümmü Saranın bu sözlərindən sonra Peyğəmbərin göstərişi ilə ona yemək və geyim verilir. Hicrətin 8-ci ili Ramazan ayında Mədinə və ətraf bölgələrdən böyük bir ordu toplanır. Tarixi mənbələrə görə İslam ordusunda 10 min nəfər iştirak edirdi. Orduda iştirak edənlərin 4 min nəfəri Ənsardan, 700 nəfəri Muhacirdən, 1000 nəfəri Muzeynə qəbiləsindən, 400 nəfəri Bəni Əsləm qəbiləsindən, 500 nəfəri Bəni Kəlb qəbiləsindən, 800 nəfəri Cüheynə qəbiləsindən təşkil olunmuşdur. Ordunun qalan hissəsini Qifar, Əşcə və Bəni Səlim qəbilələri təşkil edirdi. Məşhur İslam alimlərindən olan İbn Hişam öz sirəsində İslam ordusunun 10 min nəfərdən ibarət olduğunu qeyd edərək belə yazır. Məkkənin fəthində Bəni Səlim qəbiləsi 700,
Bəni Qifar qəbiləsi ilə Bəni Əsləm qəbiləsi hərəyə 400, Muzeynə qəbiləsi 1300 nəfərlə təmsil olunurdu. Ordunun qalan hissəsini isə Ənsarla mühacirlər və Ənsarla müttəfiq olan Təmim, Qeys və Əsəd qəbilələri təşkil edirdilər. Dediyimiz kimi, Peyğəmbər sallallahu xüsusi göstəriş vermişdi ki, Mədinədə baş verənlər Məkkəyə çatdırılmasın. Və buna görə də hətta yollara nəzərçilər də təyin olunmuşdur. Lakin buna baxmayaraq, Peyğəmbərin sahabələrindən olan Xətib İbn Bəltəə Məkkədəki qohumlarını qorumaq üçün Məkkə əhlini Peyğəmbərin səfərindən xəbərdar etmək niyyəti ilə bir məktub yazıb, onu 10 dinar qarşılığında Ümmü Sara adlı qadınla Məkkəyə göndərir. Məhz bu xəbər Peyğəmbər sallallahu yenə də Cəbrəl əleyhissalam tərəfindən çatdırılır. Peyğəmbər sallallahu dərhal Əli ibn Əbi Talib əleyhissalamı, Zübeyr ibn Əvvamı və Miqdad ibn Əsfədi o qadının, yəni Ümmü Saranın arxasına göndərir. Həmin bu üç nəfər Xuleyqa və yaxud da Rövzəyə çarx adlı məntəqədə Ümmü Saraya çatırlar və məktubu əldə edirlər. Məktubla birlikdə ilə Ümmü Saranı da Peyğəmbər sallallahu hüzuruna gətirirlər. Burada yenidən dindirmə zamanı məlum olur ki, məktubu Ümmü Sara yazmamış, məhz Peyğəmbərin sahabələrindən olan Xətib ibn Bəltəyə yazmışdır. Xətib ibn Bəltəyə keçən dəstə vurguladığımız kimi Həzrət Peyğəmbər sallallahu məktubunu Misir hökmdarı müqəffizə aparan sahabə idi, yəni məşhur sahabə olmuşdur. Məhz Peyğəmbər məktubu Xətib ibn Bəltənin yazdığını bildikdə onu çağırtdıraraq məktub yazmasının səbəbini soruşur. O, Allaha and içərək belə deyir. Ey Allahın elçisi, bu mövzuda haqqımda hökm vermək üçün tələsməyin. Mən Yəmənliyəm, Qureyşli deyiləm. Məkkəyə köçüb gəlib orada yaşamışam, sonra Mədinəyə hicrət etmişəm. Mühacirlərin hər birinin Məkkədə yaxınları, qohumları var. Onların orada qalmış mallarını və övladlarını qoruya biləcək kimsələri var. Amma mənim övladlarımın sığına biləcəkləri soy və qəbiləsi yoxdur. Mən onları qorumaq üçün xəbərdar etmək istədim. Yoxsa İslamdan sonra küfrə qayıtmamışam. Mən Allaha və Rəsuluna iman gətirəndən bəri bundan əslə şübhəyə düşməmişəm. Və müşriklərə qarşı qəlbimdə bir sevgi də yoxdur. Xətib ibn Bəltənin bu sözlərindən sonra Peyğəmbər sallallahu yanında olan məşhur sahabələrdən biri Ömər ibn Xəttab təkid edir ki, Xətib ibn Bəltənin boynu vurulsun. Lakin Peyğəmbər sallallahu Xətib ibn Bəltənin İslam yolunda etdiyi fədakarlıqları, Bədirdə, Uhudda, Xəndəydə iştirak etdiyini, eyni zamanda Hüdeybiyyə müqaviləsi zamanı müsəlmanlarla birlikdə olduğunu və bundan da əlavə bayaq dediyimiz kimi Peyğəmbər sallallahu məktubunu Misir hökmdarına çatdırmasını vurğulayaraq onun ölümü haqqında olan fikirlərin üstündən xətt çəkir və bununla da bunlar arasında olan mübahisəyə son qoyulur. Və eyni zamanda yəni bu Xətib ibn Bəltənin məsələsinin aydınlığa çıxmasından sonra belə bir hadisə bir də müsəlmanlar arasında təkrarlanmasın deyə, baş verməsin deyə Allah tərəfindən Peyğəmbər sallallahu Mümtəhinə surəsinin ilk 9 ayəsi nazil oldu. Ayədə deyilir, ey iman gətirənlər, nə mənim düşmənimi, nə də öz düşməninizi dost tutmayın. Onlar, yəni kafirlər sizə gələn haqqı, Quranı, Məhəmməd əleyhissalamı inkar etdikləri halda siz onlarla dostluq edirsiniz, mehribanlıq göstərirsiniz. Siz Rəbbiniz olan Allah'a iman gətirdiyiniz üçün onlar Peyğəmbəri və sizi Məkkədən çıxardırdılar. Əgər siz mənim yolumda və mənim rizamı qazanmaq üçün cihada çıxmışsınızsa, mənim düşmənlərimi dost tutmayın. Siz onlarla gizlində dostluq edirsiniz. Dostluq üzündən onlara sir verirsiniz. Mən sizin gizli saxladığınız və aşkar etdiyiniz hər şeyi bilirəm. Sizdən kim bir daha bunu etsə, düşmənlərlə dostluq edib onlara sir versə, o şübhəsiz ki, haqq yoldan azmışdır. Məhz bu Mümtəhinə surəsinin İlk 9 ayəsinə nazil olmasından sonra həqiqətən də İslamı qəbul edib, sidqi ürəklə Peyğəmbər sallallahu peyğəmbərliyini qəbul edən sahabələr bir də belə bir səhvə yol vermirlər. Yəni onlar İslamın əsaslarını qəbul etdikdən sonra, Peyğəmbərin peyğəmbərliyini qəbul etdikdən sonra hər hansı bir işə görə düşmənə sir verməkdən çəkinirlər. Bütün hazırlıqlarını görən Peyğəmbər sallallahu Əbu Rüxəm Qifarini öz yerində, yəni Mədinədə qoyaraq, hicrətin 8-ci ili Ramazan ayının 10-unda 10 min nəfərlik ordu ilə birlikdə Məkkəyə doğru hərəkət edir.
Mədinədən bir qədər aralandıqdan sonra Kədid adlı məntəqəyə çatdıqda Peyğəmbər sallallahu bir qədər su içib orucunu açır və bütün müsəlmanlara orucularını açmasını əmr edir. Əksəriyyət orucunu açsa da bəziləri hələ də təsəvvür edirlər ki, oruculuq halda cihad etməyin savabı daha çoxdur. Buna görə də oruc açmaqdan imtina edirlər. Peyğəmbər sallallahu orucunu açmayanların hərəkətindən narahat olub onları günahlandırır. Bu zaman Allah tərəfindən Həzrət Peyğəmbər sallallahu Quran-ı Kərimin Hucurat surəsinin 1-ci ayəsi nazil olur. Ey iman gətirənlər, sözləriniz, iş və hərəkətlərinizdə Allahdan və Peyğəmbərindən önə keçməyin. Allahdan qorxun. Həqiqətən Allah hər şeyi işidəndir, hər şeyi biləndir. Peyğəmbərin əmisi, bildiyimiz kimi Abbas ibn Əbdülmüttəlib hələ bu vaxta qədər Məkkədə idi. O, Peyğəmbərin göstərişi əsasında Məkkədə qalmışdı. Zahirən müşrik olaraq görünürdü, amma batinən müsəlman idi, İslamı qəbul etmişdi. Məhz Peyğəmbərin göstərişi ilə Məkkədə qalmışdı ki, Məkkədə baş verənləri bir-bir olduğu kimi Peyğəmbərə çatdırsın. Məhz Abbas ibn Əbdülmüttəlib Məkkədə olduğu dövrdə Məkkə müşriklərinin həyata keçirdiyi bütün planları vaxtı-vaxtında Peyğəmbərə çatdırırdı və Peyğəmbər sallallahu da dərhal həmin planlara qarşı tədbir görərək o belə baş verən hadisələrdən qalib çıxırdı. Yəni bunlara misal olaraq biz Uhud döyüşünü qeyd edə bilərik, Xəndəyə döyüşünü qeyd edə bilərik. Eyni zamanda Hüdeybiyyə sülhü və digər məsələlərdə görürük ki, həqiqətən də Abbas ibn Əbdülmüttəlibin rolu faydası müsəlmanlara çox olmuşdur. Məhz elə Peyğəmbər sallallahu hicrətin 8-ci ilində əshabı ilə birlikdə Məkkəyə doğru hərəkət edərkən, həmsinin Abbas ibn Əbdülmüttəlib də Məkkədən Mədinəyə doğru hərəkət edirdi. Bunlar yolda Həzrəti Peyğəmbər sallallahu əleyhi və səlləmə rastlaşırlar və Peyğəmbər sallallahu əleyhi və səlləm əmisi Abbasa buyurur ki, ey əmi, mən peyğəmbərlərin sonuncusu olduğum kimi, sən də Məkkədən Mədinəyə hicrət edənlərin sonuncususan, biz Məkkənin fəthinə gedirik, sən də bizimlə əlbir ol, bizimlə birlikdə Məkkənin fəthinə gedək və elə Abbas ibn Əbdülmüttəlib da Mədinəyə getmir, elə Peyğəmbərlə birlikdə yarı yoldan Məkkənin fəthi üçün hərəkətə başlayır. Bəni Haşimdən Peyğəmbərə yalnız bildiyimiz kimi Peyğəmbər sallallahu əmisi Əbu Ləhəb iman gətirməmişdi. Ondan başqa Əbu Süfyan ibn Xaris, ibn Əbdülmüttəlib və Abdullah bin Üməyyə də iman gətirməmişdi. Əbu Süfyan ibn Xaris Peyğəmbərin əmisi oğlu, Abdullah isə Ümmü Sələmənin qardaşı və Həzrəti Mibisi Atikənin bibisi oğlu idi. Daha doğrusu Atikənin oğlu idi. İslam dini Ərəbistanın əksər bölgələrində yayıldığıda Əbu Süfyan ibn Xaris ilə Abdullah bin Umeyyə Məkkəni tərk edib müsəlmanlara qoşulma qərarına gəlirlər. Onlar Səniyyətul Uqab adlı məntəqədə Həzrət Peyğəmbərlə görüşüb onunla danışmaq istəsələr də Peyğəmbər sallallahu bunları qəbul etmir. Sonda Həzrət Əlinin göstərişi ilə onlar Həzrət Peyğəmbərə yaxınlaşaraq Həzrət Yusifin qardaşlarının ona dediyi cümləni həzrətə deyirlər. Allah səni bizdən üstün etmişdir, biz isə sənin barəndə sözsüz ki, günah etmişik. Bu ayənin iki nəfər tərəfində, Əbu Süfyanla Abdullah tərəfindən Peyğəmbər sallallahu oxunmasından sonra Həzrəti Məhəmməd sallallahu onları bağışlar və onlar İslamı qəbul edərək müsəlmanların arasına, sırasına qoşulurlar. Peyğəmbərin böyük bir ordu ilə Məkkəyə yaxınlaşdığını öyrənən yenə də Əbu Süfyan ibn Xərb məlumat toplamaq üçün hərəkət edir. Cöhfə adlı məntəqədə Abbasla rastlaşır və Abbasın amanında Həzrət Peyğəmbər sallallahın hüzuruna gətirilir. Təbii ki, burada Həzrət Peyğəmbər sallallahu Əbu Süfyan ibn Xərbə təşrif edir ki, artıq İslamı qəbul etməyin vaxtı gəlmişdir. Yəni, Allah birdir və Muhammed onun rəsuludur. Lə iləh illallah, Muhammedən rəsulullah sözlərini deməyin vaxtıdır. Bu sözləri de və müsəlman olaraq bizim sıramıza qoşul ki, amanımızda qalasan. Lakin Əbu Süfyan bu sözü deməkdə tərəddüd edir. Bu zaman Peyğəmbər sallallahın sahabələr arasında olan Ömər ibn Xəttab buyurur ki, Allahın rəsulu icazə ver, mən bu kafirin boynunu vurun. Bu zaman Abbas ibn Əbdülmüttəlib deyir ki, ey Ömər, bu Əbu Süfyan mənim amanımdadır. Mən istəmədiyim təqdirdə sən bunun boynunu vura bilməzsən. Sonra Əbu Süfyana qayıda buyurur ki, Abbas, ey Əbu Süfyan, artıq nəyə gözləyirsən, əgər biraz da geciksən, Ömər ibn Xəttab sənin boynunu vuracaqdır. Nə qədər gec deyil, sən lə ilahə illallah, Muhammedən Rəsulullah kəlmələrini de ki, salamat qalasan. Bundan sonra deyir Əbu Süfyan ibn Hərb qorxusundan, yəni ölümün qorxusundan
Kobud şəkildə desək, Ömər ibn Xəttabın qılıncının qorxusundan La ilahe illallah Muhammed Resulullah kəlmələrini deyir. Bundan sonra Peyğəmbər sallallahu Əbu Süfyan İbni Hərbi yola salarkən buyurur. Əbu Süfyan cəmaata çatdırsın ki, Məscidül Hərama pənah gətirən və ya silahını yerə qoyan, evinin qapısını bağlayan, yaxud bir tərəf olduğunu bildirən, ya da Əbu Süfyanın evinə sığınan hər bir şəxs amanda qalacaqdır. Bu sözlərdən sonra Əbu Süfyan İbni Hərb Həzrəti Məhəmməd və onun dəstəsindən ayrılaraq Məkkəyə qayıdır. Məkkəyə qayıdan Əbu Süfyan cəmaati ətrafına yığaraq belə deyir. Heç bir ordunun müqamət göstərə bilməyəcəyi İslam ordusu şəhəri mühasirəyə alıb. Bir qədər sonra şəhərə daxil olacaqlar. Məhəmməd mənə söz verdi ki, Məscidül Hərama daxil olan, silahını yerə qoyub evinin qapısını bağlayan, yaxud mənim evimə sığınan hər bir şəxs amandadır. Onların nə canına, nə də malına toxunulmayacaqdır. Əbu Süfyanın bu sözlərindən sonra müqamət göstərmə fikrində olanlar da fikirlərindən danışınır. Lakin yalnız Səfvan ibn Ümeyyə, İkrim ibn Əbu Cəhil və Süheyl ibn Əmir kimi müşriklər müsəlmanları Məkkəyə buraxmayacaqları barədə and içirlər. Səfvan ibn Ümeyyənin atası Ümeyyə ibn Xələf bildiyimiz kimi Məkkə dövründə Həzrəti Məhəmmədə və müsəlmanlara zülm etmiş və Hicrətin 2-ci ilində baş verən Bədir döyüşündə Bilal Həbəşi tərəfindən qətl edilmişdir. İkrimə ibn Əbu Cəhilin atası Əbu Cəhil də Məkkə dövründə müsəlmanlara zülm etmiş, məhz onun zülmləri qarşılığında Əmmarın atası Yasir, anası Süməyyə şəhid olmuşlar və sonda Əbu Cəhil də Hicrətin 2-ci ilində baş verən Bədir döyüşündə müsəlmanlar tərəfindən qətl edilmişdir. Süheyl ibn Əmir də məlum məsələdir, o Hüdeybiyyə sülhündə nümayəndə olaraq, müşriklər tərəfindən nümayəndə olaraq Həzrəti Məhəmmədin yanına göndərilmiş və müqavilə bağlanarkən rəhimli və mərhəmətli Allah sözünü, eyni zamanda Məhəmməd Allahın Rəsuludur sözlərini müqavilədən çıxartdırmışdır. İslam ordusu Məkkəyə daxil olmazdan qabaq Peyğəmbər sallallahu orduya belə buyurur. Mənim istəyim budur ki, Məkkə müqavimətsiz, qan tökülmədən fəth olunsun. Buna görə də maneçilik törətməyənlərlə qətiyyən işiniz olmasın. Lakin İkrimə ibn Əbu Cəhil, Həbbar ibn Əsvəd Peyğəmbər sallallahu qızı Zeynəbin körpəsinin düşməsinə səbəb olan şəxsdir. Həmmar ibn Əsməd, Abdullah bin Səd bin Əbu Sərəh mənbələrə görə əvvəlcə İslamı qəbul edib Mədinədə olmuşdur. Bir müddət sonra yenidən İslamdan çıxıb Məkkəyə qayıtmış və belə bir şayə yaymışdır ki, Qurana inanmayın. Çünki Quran bizim tərəfimizdən istədiyimiz kimi yazılmışdır. Quran Peyğəmbərə bir cür nazil olurdu. O bizə deyirdi, biz onu başqa cür yazırdı. Məhz bunun müqabilində Peyğəmbər sallallahu onun ölümünə fərman vermişdir, göstəriş vermişdir. Səfvan ibn Ümeyyə, Vəhşi ibn Hərb və Haris ibn Təlatilə ilə yanaşı İslama qarşı baş verən döyüşlərdə İslam şəhidlərinin başını oynatan qadınlar o cümlədən Hində binti Qutbə harada qarşınıza çıxarsa dərhal onları öldürün. Verilən tapşırılar əsasında Peyğəmbər sallallahu qan tökmədən Hicrətin 8-ci ilində miladi tarixi 630-cu ildə Məkkəni fəth edərək vahid İslam dövlətinin əsasını qoymuşdur. Peyğəmbər Kəbəni təvaf edərkən gözü evin qapısının üstündə düzülmüş Hübeyl, Əsaf və Nailə adlı bütlərə sataşır. Əlindəki nizəsi ilə onları yerə salıb sındıraraq İsra surəsinin 81-ci ayəsini oxuyur. Haqq gəldi, batil getdi. Doğrudan da batil gedəsidir. Məhz bu ayəni oxuyaraq bir daha bildirir ki, haqq olan yerdə batil ayaq tutub gəzəb yeriyə bilməz. Haqq gəldiyi vaxt batil aradan getməlidir. Sonra Peyğəmbərin çiyninə çıxan Həzrət Əli Əleyhisselam Kəbənin üstündə olan bütləri də yerə salaraq sındırmışdır. Peyğəmbərin əmri ilə Kəbənin qapısı açılır, Həzrət əllərini qapının haşiyəsinə dirəyərək belə buyurur. Öz vədəsinə əməl edərək bəndəsinə kömək edən və düşməni tək başına dağıdan Allaha həmd olsun. Həqiqətən də Allah Peyğəmbəri öz yurduna qaytaracağına dair vəd verərək buyurmuşdur. Quranın çatdırılmasını sənə vacib edən Allah səni mütləq öz yurduna qaytaracaqdır. Qəssas surəsi 85-ci ayə. Sonra Peyğəmbərin göstərişi ilə Kəbənin üstünə çıxan Bilal Həbəşi azan verib müsəlmanları namaza səslədi. Bu zaman Həkəm İbni Əbul As dedi, bu böyük müsibətdir ki, Bilal kimi
bir qul Kəbənin divarı üstündə durub və belə bir fəryad çəkir. Süheyl ibn Əmir dedi, əgər Allah Məhəmmədin dövlət təşkil etməsini istəməsə, burada müəyyən hadisələr baş verəcəkdir və əgər bu işdən razı olsa, bu hökumət möhkəmlənəcəkdir. Əbu Süfyan ibn Hərb isə deyir, qorxuram ki, bir söz deyim, o da Allahı tərəfindən Məhəmmədə çatdırılsın. Məkkənin fəthindən sonra Peyğəmbər sallallahu yenə də Mümtəhinə surəsinin 12-ci ayəsi əsasında Məkkə qadınlarının beyətini qəbul etdi. Ayədə deyilir, ya Peyğəmbər, mömin qadınlar Allaha şərik qoşmayacaqları, oğurluq və zinə etməyəcəkləri, övladlarını öldürməyəcəkləri, quz uşaqlarını diri-diri torpağa gömməyəcəkləri, özcə kişilərdən olan uşaqlarını yalandan ərlərini sınad etməyəcəkləri və heç bir yaxşı işdə sənin əleyhinə çıxmayacaqları barədə sənə beyət etmək üçün yanına gəldikləri zaman onların beyətini qəbul et və Allahdan onların bağışlanmasını dilə. Həqiqətən Allah bağışlayandır, rəhm edəndir. Beyyətin şərtləri məlum olduğu kimi bundan ibarət idi. Allaha şərik qoşmasınlar, oğurluq etməsinlər, pozunluq etməsinlər, uşaqlarını öldürməsinlər, özə kişilərdən olan uşaqları öz əllərinə sinad etməsinlər, nisbət verməsinlər və yaxşı işlərdə Peyğəmbərə qarşı çıxmasınlar. Beyyət mərasiminin keçirilməsi üçün Peyğəmbər su ilə dolu bir qab gətirilməsini əmr etmişdir. Sonra da əlini suya salıb yuxarıdakı deyilənləri ehtiva edən ayəni oxumuşdur. Bunun ardınca yerindən qalxıb buyurur. Dediklərimlə razılaşıb mənə beyət etmək istəyənlər əlini suya salıb çıxarsınlar. Həmçinin Peyğəmbər sallallahu Yusuf surəsinin 92-ci ayəsi əsasında Məkkə əhlini azad etmişdir. Ayədə deyilir, bugün sizə heç bir günah yoxdur, Allah sizi bağışlayır, o çox rəhimlidir. Vaxtilə bu sözü Həzrəti Yusuf əleyhissalam məhz Misirdə olarkən qardaşlarına oxumuşdur, qardaşlarına demişdir. Sonra onların günahlarını bağışlayan Həzrət Peyğəmbər sallallahu belə buyurdu. Öz Peyğəmbəriniz üçün necə də pis qövm idiniz? Onu təhsib edib yanınızdan qovdunuz və Məkkədən çıxın dediniz. Hər cür zərər vəziyyəti əsirgəmədiniz və bununla da qanı olmayıb Mədinəyə hücum edib mənimlə müharibə etdiniz. Yəni Bədir, Uhud, Xəndək, Xeybər və digər döyüşlər bunun bariz nümunəsidir. Bütün bunlarla belə sizi bağışladım. Gedin siz azad olunmuşlarsınız. Sonra Kəbənin qarşısında dayanan Peyğəmbər sallallahu xütbə söyləyərək əsl nəsəblə və ərəb olmaqla öyünməməyi, insanlar arasındakı bərabərliyin vacib olmasını, 100 illik müharibələr və köhnə dəvətlərin unudulmasının və İslamda qardaşlığın vacib olduğunu vurğulamışdır. Məşkə ətrafında qoyulan bütxanaları dağıtmaq üçün Peyğəmbərin göndərdiyi xüsusi dəstələr var idi ki, onlara tapşırıq verilmişdi, həmin məntəqələrə gedilsin və ətrafda olan bütxanalar sındırılsın, bütpərəsliyə son qoysun. Məkkədə də elan olunur ki, kimin evində büt varsa, o da həmin şəxslər tərəfindən sındırılsın. Suva bütünü sındırmaq Əmr ibn Asa, Manat bütünü sındırmaq isə Səd ibn Zeydə tapşırılmışdır. Cüzeymi ibn Amir qəbiləsini İslama dəvət etmək üçün Peyğəmbər sallallahu Xalid ibn Vəlidi həmin məntəqəyə göndərmə qərarına gəlir, çünki həmin məntəqədə də ərəblərin məşhur bütlərindən olan Uzza bütü var idi. Məhz Peyğəmbərin göstərişi ilə Xalid ibn Vəlid bir dəstə ilə qəbilənin yaşadığı əraziyə göndərilir. Peyğəmbər ona qan tökməməyi, döyüşə girişməməyi tapşıraraq Əbdürrahman ibn Avfu da onun köməkçisi təyin edir. Lakin Xalid ibn Vəlidin bu qəbiləyə qarşı ədavəti var idi. Çünki cahiliyyət dövründə Xalid ibn Vəlidin əmisi ilə Əbdürrahman ibn Avfun atası Yəməndən qayıdarkən Bəni Cüzeymə qəbiləsi tərəfindən öldürülmüşdür. İntiqam almağı unutmayan Xalid ibn Vəlid İslam əsaslarına uyğun olmayaraq bütün qəbilə üzvlərinin əl qolunun bağlanmasını əmr edir. Sonra isə onların bir dəstəsi Xalid ibn Vəlidin əmri ilə qılıncdan keçirilir, yəni edam olunur, qalanları isə azad edilir. Bu öz başkanlığı işlən Peyğəmbər sallallahu narahat olur. Dərhal Həzrət əlini yanına çağırıb həmin məntəqəyə göndərir ki, demisiyanı ödənilsin və əhali razı salınsın. Onların razı qaldığını işlən Peyğəmbər sallallahu ayağa qalxıb, üzü qibləyə dayanaraq belə buyurur. İlahi, Xalid ibn Vəlidin törətdiyi cinayətdən sənə pənah aparıram, mən ona belə bir əmir, belə bir göstəriş verməmişdim. Və mənbələrə görə məhz bu hadisədən bir müddət sonra Peyğəmbər sallallahu Xalidlə küsülü qalmışdır.
Həzrəti Əlinin ədalətli hərəkətindən xəbərdar olan Peyğəmbər Sallallahu buyurur: "Ya Əli, mən sənin bu hərəkətini çoxsaylı qırmızı tüklü dəvələrə də dəyişmərəm. Ya Əli, sən mənim razılığımı cəlb etdin. Allah səndən razı olsun. Ya Əli, sən müsəlmanların rəhbəri, bələdçisisən. Xoşbəxt o adamdır ki, səninlə dost olub, sənin yolunla geçsin. Bədbəxt o adamdır ki, sənə düşmən olub, sənin yolundan çıxsın. Sənin mənə olan münasibətin eyniylə Harunun Musa olan münasibəti kimidir. Bir zəfər vardır ki, məndən sonra Peyğəmbər gəlməyəcəkdir." Peyğəmbər Sallallahu Məkkəni fəth edib Mədinəyə qayıdarkən gənc 20 yaşlı İtab ibn Hüseydi Məkkə vali və pişnaması təyin edir. Peyğəmbər Sallallahu tanımış ağsaqqallar qala-qala 20 yaşlı bir gənci vali təyin etməklə bütün fikirləri, ehtimalları alt üst edir. O bununla sübut edir ki, yüksək mövqelərə sahib olmaq üçün yaş çoxluğu şərt deyil. Bu işə layiq olan şəxs seçilməlidir. Muaz ibn Cəbəl isə dini işlər üzrə nümayəndə təyin olunur Məkkəyə Peyğəmbərin göstərişi ilə. Hicrətin 8-ci ilində baş verən digər önəmli hadisə isə Hüneyn döyüşüdür. Məkkənin fəthindən sonra İslamiyyət demək olar ki, bütün Ərəbistanda yayılmağa başladı. Məkkədə yaşayan iki məşhur qəbilə, Həvazin və Səqif qəbilələri qorxuya düşdülər ki, Peyğəmbər Sallallahu bunların da qəbiləsinə hücuma gəlib, onların bütlərini sındırmaqla bütpərəstliyə son qoysun. Bu iki qəbiləyə Malik ibn Of başçılıq edirdi. İki qəbilə arasındakı danışıqlardan sonra belə qərara gəlirlər ki, Peyğəmbər onların üzərinə gəlməzdən qabaq onlar Məkkəyə hücum edərək müsəlmanları məğlub etsinlər. Malikin başçılığı ilə 4000 nəfərlik orda toplanır. Orduda olan əsgərlər döyüşü tək etməsinlər deyə Malikin göstərişi ilə onların arvad uşaqları da ordunun arxasında yerləşdirilir. Onların fikrini bəyənməyən Dureyd ibn Səmmə adlı yaşlı bir kişi məsləhət görür ki, arvad uşaqları döyüş bölgəsinə aparmaq yanlış fikirdir. Əgər deyir, biz bu döyüşdə müsəlmanlar tərəfindən məğlub edilsək, o zaman bizim arvad uşaqlarımız onlar tərəfindən əsir götürüləcəkdir. Lakin onun sözlərinə əhəmiyyət verməyən Malik ibn Of belə deyir: "Sən artıq qocalmışsan və döyüş məlumatlarını da unutmuşsan." Döyüş baş verəndən sonra hadisələrin gedişatı yaşlı kişinin haqlı olduğunu sübut etdi. Bütün hazırlıqları başa çatdıran Malik ibn Of ordunu Hüneyn dərəsində yerləşdirir. Bundan xəbər tutan Peyğəmbər Sallallahu 12000 nəfərlik ordu ilə Məkkədən çıxaraq Hüneyn dərəsinə doğru hərəkət eləyir. Bu ordunun 2000-ini Məkkənin fəthindən sonra İslamı yenicə qəbul etmiş Qureyş gəncləri təşkil edirdi. Bu dəstəyə isə Əbu Süfyan ibn Hərb başçılıq edirdi. Hətta müsəlmanlardan bəziləri ordunun çoxluğu ilə öyünürlər. Bu zaman Əbu Bəkir ibn Əbu Quhafə ordunun çoxluğu ilə öyünərək belə dedi: "Sayımız düşməndən qat-qat çoxdur. Bu ordu ilə biz mütləq qalib gələcəyik. Heç vaxt düşmən qarşısında məğlub olmarıq." Bu məsələ ilə bağlı Quran-ı Kərimin Tövbə surəsinin 25-ci ayəsində belə buyurulur: "Allah sizə bir çox yerlərdə, həmçinin Hüneyn günündə kömək etdi. O gün çox olmağınız xoşunuza gəlsə də bir faydası olmadı. Gen dünya sizə dar oldu. Yeryüzü genişliyinə baxmayaraq sizə dar gəldi. Sonra dönüb qaçdınız." Hüneyn dərəsinə çatdıqda ilk olaraq dərəyə Xalid ibn Vəlidin başçılığı altında olan Bəni Səlim qəbiləsi daxil oldu. Lakin burada belə deyə də Malik ibn Ovun göstərişinə əsasən həmin bu dərəyə daxil olan dəstə Həvazinlər tərəfindən ox atəşinə tutulur və nəticədə Xalid ibn Vəlid və onun dəstəsi geri dönərək qaçmağa başlayır. Zaman-zaman qalibiyyəti ilə düşməni qarşılarında aciz qoyan, düşmənin gözünün oduna olan müsəlmanların məğlub olaraq geri dönmələrinin çox sayda açıqlaması var idi. Bu dəvəki döyüşdə müsəlman əskərlərinin içində şirki tərk edib müsəlman olan, lakin İslam məfkürəsini ruhən həzm etməyən keçmiş düşmən tərəfdarları da var idi. Hətta döyüşə qatılan Əbu Süfyan İslam ordusunun bu acizliyini seyr edərkən zövq alaraq təbəssüm etməkdən belə çəkinməmişdir. Qaçış zamanı Osman ibn Əbu Təlhə, oğlu Şeybə, Səffan ibn Üməyyənin qardaşı Kələ və Səffanın özü müsəlmanların acizliyini görürdükdə sevinərək yüksək səslə şən sözlər söyləməyə başlamışlar. Bu zaman Əbu Süfyan ibn Hərb və zahirə müsəlman olan digər kafirlərin tənəli səsləri ucaldı və onlar öz qədim küdurətlərini aşkar etdilər. Əbu Süfyan dedi: "Bu gedişlə müsəlmanlar dəniz sahilinə qədər qaçacaqlar."
Cəbələh İbn Hənbəl dedi, bugün cadu batıl oldu. Yəni bu qədər Peyğəmbər cadu etmişdir, amma bugün onun cadusuna da təsiri olmayacaq. Atası Uhud döyüşündə öldürülən Şibil dedi, mən bugün Məhəmmədi atamın intiqamını almaq üçün öldürəcəyim. Ordunun önündə gedən süvarilərin qaçması sonradan gələn dəstənin də qaçmasına və ordunun nizamının pozulmasına səbəb oldu. Peyğəmbər Səvatullah belə həssas vaxtda xüsusi bir dahili işlə pərakəndə hala düşmüş qoşunu nizama saldı. Həzrət qaçanlara xitab edərək dedi, hara qaçırsınız, geri qaydın. Mən Allahın Peyğəmbəri, sizin Peyğəmbər olaraq qəbul etdiyiniz Məhəmməd ibn Abdullaham. Xalid ibn Vəlid və ordusunun qaçdığını görən digər ənsar və mühacirlər də Peyğəmbəri meydanda tək qoyaraq qaçmağa başladılar. Meydanda yalnız 10 nəfər qalıb Peyğəmbəri düşmənin şərindən qorumaqla məşğul idi. İslami mənbələrdə həmin 10 nəfərin adları qeyd olunmuşdur ki, məhz o 10 nəfər bunlardır. Əli ibn Əbi Talib əleyhissalam, Ambas ibn Əbülmüttəlib, Fəzl ibn Ambas, Əbu Süfyan ibn Xaris, Nufəl ibn Xaris, Rəbiyyət ibn Xaris, bu sonuncu 3 nəfər Peyğəmbər sallallahu əmsi Xarisin olanlarıdır. Abdullah bin Zübeyr, Utbə bin Əbu Ləhəb, Utəbi bin Əbu Ləhəb, Əymən ibn Ümmi Əymən. Bu 10 nəfərin içərisində Utbə və Utəbənin haqqında məlumatlar fərqlidir. Bəzi mənbələr başı qeyd edirlər, məhz Utəybə və Utbə elə İslamiyyətin əvvəllərində ataları Əbu Ləhəbin göstərişi ilə Peyğəmbər qızlarını boşadıqdan sonra Allah tərəfindən cəzaya məhkum olmuşlar və tez bir zamanda həyatla vidalaşmışlar. Məhz bəzi mənbələrdə qeyd edirlər ki, məhz bunlar Hüneyn döyüşündə qədər sağ qalmış və Hüneyn döyüşündə Həzrəti Peyğəmbər sallallahu İslamı qəbul edilmiş yanında olmuş və eyni zamanda məhz döyüşün özündə Həzrəti Məhəmmədi düşmənlərin şərindən qorumaqla məşğul olmuşlar. İslam ordusunun qarşılığını görən Peyğəmbər Salavatullahın göstərişi ilə əmsi Abbas müsəlmanlara xitab edərək belə buyurdu. Ey Ansar, ey ağac altında Peyğəmbərə beyət edənlər, Allahın Rəsulunu qoyub hara qaçırsınız. Peyğəmbər buradadır. Abbasın səsini eşidən müsəlmanlar Allahu Əkbər deyərək yenidən meydana qayıtdı. Döyüş əsnasında Peyğəmbər müsəlmanları ruhlandıraraq belə buyururdu. Mən Allahın Peyğəmbəriyəm, heç vaxt yalan danışmaram, Allah mənə qələbə müjdəsi vermişdir. Müsəlmanların yenidən hücuma keçməsi nəticəsində düşmən ordusu məğlub şəkildə qaçmağa başladı və onların arvad uşaqları da müsəlmanlar tərəfindən əsir olaraq ələ keçirildi. Hüneyn döyüşündən qalib gələn müsəlmanlar 6000 əsir, 24000 baş dəvə, 40000 baş qoyun qənimət olaraq götürmüşlər. Bu döyüşdə müsəlmanlardan 8 nəfər şəhid olmuşdur. Əldə olan qənimətləri Peyğəmbər sallallahu səhabələr arasında bərabər bölüşdürür. Qənimətin ona məxsus olan xumsunu isə İslamın ən qatı düşmənlərindən olub, təzəcə müsəlman olmuş şəxslər arasında paylayır. Beləliklə, Əbu Süfyan, Muaviyyə, Hüceym ibn Hayzam, Haris ibn Xaris, Haris ibn Hişam, Şail ibn Əmir və Əla ibn Cariyənin hər birinə 100 baş, nisbətən zəif mövqeyə olanlara isə 50 baş dəvə verir. Onlar bu mükafatə görə İslama daha çox bağlanırlar. İslam fikrində bu şəxslərə müəllifətül qulub, yəni İslama daha çox bağlanmaları üçün zəşət verilən şəxslər deyilir. Bu barədə Quranda da belə buyurulur. Yəni sədəqələr, zəkatlar Allah tərəfindən müəyyən edilmiş fərz olaraq ancaq yoxsullara, miskinlərə, zəkatı yığıb paylayanlara, ürəkləri sinişib bağlanmaqda olanlara, azad ediləcək kölələrə, həmçinin borcu ödəməyə imkanı olmayan borculara, Allah yolunda cihad edənlərə və yolçulara məxsusdur. Allah hər şeyi biləndir, hikmət sahibidir. İbn Səd Təbəqətül Kübrə əsərində qeyd edir ki, bu bəxşin hamısı şəxsən Peyğəmbərin özünə çatacaq xumusdan verilmişdi və onda başqalarının bir dinarı da olmamışdır. Peyğəmbərin bəzi şəxslərə böyük bəxşlər verməsini qəbul etməyən Bəni Təmim qəbiləsindən olan Hərqus ibn Zükeyr Peyğəmbərə deyir ki, bugün mən sizin bütün hərəkətlərinizə fikir verdim. Qənimət bölgüsündə ədalətə riayət etmədin. Onun sözündən narahat olan Peyğəmbər sallallahu belə buyurur. Vay olsun sənə, ədalət mənim yanımda olmayıb, kimin yanında olacaqdır. Yenə də Ömər ibn Xəttab məhz Hərqus ibn Zükeyrin öldürülməsi haqqında fikir bildirdikdə Peyğəmbər sallallahu yenə də bununla razılaşmır və belə buyurur ki, vaxt gələcək, bu və onun tərəfdarları ox kamanına çıxdığı kimi dindən çıxacaqdır.
Və Peyğəmbər sallallahu dediyi kimi də olur. Hər qüsümün Zükeyr Həzrət Əli əleyhissəlamın xilafəti dövründə Sifen döyüşündən sonra Həzrət Əli əleyhissəlamdan ayrılır və xəvarizlərin başçısı olur və yenə də Peyğəmbərin öncədən xəbər verdiyi kimi məhz onlar, yəni Hər qüsümün Zükeyr və onun tərəfdarları xəvarizlər Nəhrəvan döyüşündə Həzrət Əli əleyhissəlama qarşı mübarizə aparır, döyüşürlər və həmin döyüşdə Hər qüsümün Zükeyr məhz Əli əleyhissəlam tərəfindən qətlə yetirilir. Lakin İslam qanunlarına əsasən cinayətkarı cinayətdən qabaq cəzalandırmaq düzgün olmadığı üçün Peyğəmbər də onun cəzalandırılmasına icazə verməmişdir. Səd ibn-i Ubadə də bütün ənsarın adından onların narazılığını çatırdıqda Həzrət Peyğəmbər Sıvatullah hicrətdən qabaq onların hansı vəziyyətdə olduğunu, əzab çəkdiklərini bir-bir onların yadına salır. Peyğəmbərin gəlişindən sonra isə İslam sayəsində hidayət olunduqlarını onlara xatırladır. Bundan sonra səhvlərini anlayan ənsarlar özlərinə düşən paya razı olaraq Peyğəmbər sallallahu dəstəkləyirlər. Peyğəmbər sallallahu dönüş qənimətlərini böldükdən sonra Məkkəyə qayıdıb umrə ziyarəti edir. Daha sonra isə Zilqədənin sonu və yaxud da Zilhiccənin əvvəllərində Mədinəyə doğru hərəkət edir. Hicrətin 8-ci ilində baş verən digər önəmli hadisə Tayfın mühasirəsidir. Məhz Hicrət məntəqəsinin məhsuldar, yaylaq və məşhur şəhərlərindən biri Tayf şəhəri idi. Məhz belə deyədə həmin bu Həvazin və Səqif qəbilələrinin Hüneyn döyüşündə məğlub olmasından sonra Səqiflilər qaçaraq Tayif qalasına sığınmışdılar. Peyğəmbər sallallahu da belə qərara gəlir ki, Tayif qalasını ələ keçirsin. Tayifə getməzdən qabaq Peyğəmbər sallallahu Əbu Amir Əşərinin başçılığı altında olan İslam ordusunu Oftasa göndərir. Özü isə digər dəstələrlə birlikdə Tayfa yollanır. Bəs Əbu Amir həmsinin qardaşı oğlu Əbu Musa Əşərini də özü ilə götürmüşdü. Bəs Oftas məntəqəsində baş verən döyüşdə Əbu Amir şəhid olur. Onun yerini tutan Əbu Musa Əşəri düşmən dəstəsini məğlub edərək Tayfa gedirər. Peyğəmbərin yanında olan orduya qoşulub birlikdə Tayfin mühasirəsini davam etdirirlər. Peyğəmbər sallallahu Əshabi ilə birlikdə Taif qalasına yaxınlaşdıqda Taif qapıları səqiflər tərəfindən Peyğəmbərin üzünə bağlanır, sahabələrin üzünə bağlanır. Eyni zamanda da həmin bu səqif qəbiləsi bir ilik acıqələrini demək olar ki, Taif qalasına yığmışdılar və nəticədə belə deyək də Taif qalası möhkəm olduğu üçün onun mühasirəsi də uzanır. Uzanma nəticəsində də müsəlmanlar içki verirlər. Çünki Taif qalası bildiyimiz kimi hündür idi. Müsəlmanlar həmin qalaya hücum etməsi istədikdə Həvazindən və Səqifdən saqqalanlar tərəfindən ox yağışına tutulurdu və nəticədə müsəlmanlar şəhid verərək geri çəkilirdilər. Peyğəmbərin başçılıq etdiyi dəstə Taif qalasını mühasirə alır. Salman Farisinin məsləhəti ilə müsəlmanlar sapan daşlarından istifadə edərək qalanı daşa tuturlar. Lakin buna baxmayaraq qala uzun müddət müsəlmanlar tərəfindən mühasirədə sağlanırsa da heç bir nəticə əldə olunmur. Çünki Peyğəmbərin gələcəyini qabazdan bilən səqiflilər dediyimiz kimi bir ilik azüqəni qalaya yığmışdılar. Bütün bunları nəzər alan Peyğəmbər sallallahu mühasirəyə son verərək Məkkəyə gedib umrə ziyarətini yerinə yetirdikdən sonra Mədinəyə qayıdır. Bəzi mənbələrdə qeyd olunur ki, Salman Farisi şəxsən özü sapan taşı hazırlayıb ondan istifadə qaydasını müsəlmanlara öyrədir. Digər mənbələrdə isə müsəlmanların Xeybər döyüşündə sapan taşını da qənimət olaraq əldə etdikləri və onu özləri ilə birlikdə Tayfə gətirdikləri qeyd olunur. Həmçinin başqa bir sapan daşlarında olduğu yazılır mənbələrdə. Belə ki, Peyğəmbər sallallahu Hüneyn və Taif döyüşləri ilə eyni vaxtda Tüfeyl ibn Əmri Dusini, Dus qəbiləsinə göndərmişdi ki, orada olan bütxananı sındırsın. Məhz Tüfeyl ibn Əmir Dusi Dus məntəqəsinə gəlib, həmin bütxananı sındırdıqdan sonra əldə etdiyi qənimətlə bərabər bir sapan daşı da gətirir. Məhz həmin o mənbələrə görə Tüfeyl ibn Əmirin gətirdiyi sapan daşı ilə müsəlmanlar Tayf əhlinə qarşı ondan istifadə etmişlər. Lakin belə deyək də o mühasirə uzanır. Peyğəmbər sallallahu qalanı ələ keçirmədən Mədinə qayıtma bərədə göstəriş verir və Mədinə gələndən sonra belə bir xəbər yayışı Peyğəmbər sallallahu xüsusilə Malik ibn Ovfə belə bir xəbər göndərir ki, əgər Malik ibn Ovf özü şəxsən Mədinəyə gəlib İslamı qəbul etsə, onun ələ keçirilmiş malları, qənimətləri, arvad uşaqları geri qaytarılacaq. Bundan da əlavə Peyğəmbər sallallahu ona yüzbaşda dəvə hədiyyə edəcəkdir. Bu xəbərdən sonra Malik ibn Ovf Peyğəmbər sallallahu yanına gəlir, İslaməti qəbul edir və Peyğəmbər sallallahu da
ona verdiyi sözə əməl eləyir, yüzbaşı dəvəni verməklə bərabər onu Nəsir, Səmalə və Sələmə qəbilələrinin də başçısı təyin eləyir. Tayif döyüşü müsəlmanların ərəblərlə son daxili döyüşü sayılır, çünki bu döyüşdən sonra Ərəbistan daxilində Peyğəmbərə qarşı çıxmağa kimsədə cürət qalmır. Bütün Ərəbistan əmrədası Peyğəmbərin hakimiyyəti altına keçdi. Qarşıda digər ölkələrdə İslamın yayılması vəzifəsi dururdu. Belə bir qərarın müqəddiməsi Peyğəmbərin iştirak etdiyi son təbuk döyüşü olacaqdır. Yəni, belə deyək də, gördüyümüz kimi Peyğəmbər Salavatullah Tayif qalasını silah gücünü əldə fəth edə bilməsə də, gözəl xütbələri ilə, verdiyi o sözlərə sadiq qalması ilə Tayif əhlini və onların başçısı olan Malik ibn Ofu İslam'a rəğbətləndirmiş və onlar məhz mühasirənin sona çatmasından sonra Peyğəmbər Salavatullahın yanına Mədinəyə gələrək, İslamı qəbul edərək müsəlman olmuşdular. Və bunun özü də göstərir ki, İslam dini qılınc dini deyildir. Hicrətin 8-ci ilində baş verən digər önəmli hadisə isə məhz Oftas döyüşüdür. Bildiyimiz kimi Peyğəmbər Salavatullah Əbu Amir Əşəri ilə Əbu Musa Əşərini Oftas məntiqəsinə göndərir və baş verən döyüşdə Əbu Musa Əşəri ilə Əbu Amir Əşəri, düzdür burada Əbu Amir Əşəri şəhid olur, amma onun yerini tutan Əbu Musa Əşəri həmin bu döyüşdə, Oftas döyüşündə İslam düşmənlərini məğlub edərək, əsirlərlə birlikdə, qənimətlə birlikdə Tayfə Peyğəmbər Salavatullah yanına qayıdırlar, sonra isə onlar Tayf ordusu ilə birlikdə, Peyğəmbər Salavatullah ilə birlikdə Mədinəyə qayıdırlar. Hicrətin 8-ci ilində baş verən digər önəmli hadisə Yahudi şair Kəb ibn Zühir'in İslamı qəbul etməsidir. Kəb ibn Zühir yazdığı şeirlərdə Peyğəmbər Salavatullahı və İslamları, müsəlmanları təhqir edirdi, müşrik qəbilələri onlara qarşı döyüşə təhrik edirdi və bunun müqabilində Kəb ibn Zühir ilə bərabər bir çox şairlər var idi ki, şeirləri ilə düşmənləri müsəlmanlara qarşı döyüşə təhrik edirdi. Məhz həmin şairlər Peyğəmbər Salavatullahın göstərişi ilə öldürülmüşlər. Məhz Kəbin qardaşı Buzeyr ibn Zühir də İslamı qəbul edənlər sırasında idi və Peyğəmbərin göstərişindən sonra narahat olur ki, nə vaxtsa o aqibət qardaşı Kəbin də başına gələcək, yəni Peyğəmbərin göstərişi ilə Kəb də öldürüləcək. Bundan narahat olandır Buzeyr, qardaşı Kəbə məktub yazır ki, nə qədər gecdir, sən yaxşı olar ki, Mədinəyə gələsən, Peyğəmbərlə görüşəsən və günahını etiraf edib, bağışlanma diləyib İslamı qəbul edəsən. Məhz qardaşının sözləri ilə Kəb ibn Zühir Mədinəyə gəlir, tanınmaz qiyafədə Peyğəmbər Salavatullahla tanış olur. Hətta Peyğəmbər Salavatullahla birlikdə namaz qılandan sonra o Peyğəmbər Salavatullahın yanında oturub ona belə bir sual verir ki, ey Allahın Rəsulu Məhəmməd İbni Abdullah, əgər Kəb İbni Zühəyr sənin yanına gəlib İslamı qəbul etdiyini bildirsə, sən onu bağışlayarsan mı? Bu zaman Peyğəmbər Salavatullah buyurur ki, bəli, əgər Kəb gəlib mənim yanıma günahlarını etiraf eləsə və İslamı qəbul etsə, mən onun günahından keçirəm. Bu zaman Kəb deyir ki, ey Allahın Rəsulu, sənin qarşında oturan ilə Kəb İbni Zühəyrin özüdür. Lə iləhə illallah, Muhammədən Rəsulullah, Allah birdir, Muhammed onun Rəsuludur kəmrənə deyərək müsəlmanlığı qəbul edirəm. Bundan sonra düzdür sahabələr onun öldürməsini istəsələr də Peyğəmbər Salavatullah buyurur ki, artıq Kəb ibn Zühəyr İslamı qəbul edib, müsəlman olmuşdur, onun keçmiş günahları bağışlanmışdır. Bundan sonra deyir Kəb ibn Zühəyr Peyğəmbər Salavatullahın şəninə yazdığı Bənət Suad adlı qəsidəsini də oxuyur. Hicrətin 8-ci ilində baş verən digər hadisə isə Peyğəmbərin qızı Zeynəbin vəfat etməsidir. Zeynəb binti Muhammed Salavatullah bildiyimiz kimi 600-cü ildə anadan olmuşdur. Anası Xədicədir, atası Həzrəti Məhəmməd Salavatullahdır. İslamiyyətdən əvvəl xalasıoğlu Əbulasla ailə qurmuşdur. İslamiyyətdən sonra təbii ki, belə deyək də, Peyğəmbər Salavatullahın Məkkədə Mədinə hicrətindən sonra Zeynəb elə Məkkədə qalmışdı. Məhz hicrətin 2-ci ilində baş verən döyüşdə, Bədr döyüşündə Əbulas əsir düşmüşdü və Peyğəmbər Salavatullah onu azad edərkən tapşırıq vermişdi ki, Məkkəyə çatan kimi qızım Zeynəbi mənim yanıma göndərəcəksən. Əbulas da Məkkəyə qayıdır və Peyğəmbərə verdiyi sözə əməl edib, Zeynəb binti Muhammədi Mədinəyə atası Peyğəmbərin yanına göndərir. Lakin müşriklər Həbbar ibn Əsvədi onun ardınca göndərirlər. Nəticədədir Həbbarın atdığı nizə Zeynəbin oturduğu kəcavaya dəyir və Zeynəbin bətnində olan körpə düşür və Mədinəyə qayıdan Zeynəb ölümünə qədər, belə deyək də, öldüyü vaxta qədər xəstə olaraq yatağda yatır. Bir müddət sonra deyilən Bədr döyüşündən təbii ki, bir müddət sonra Əbulas yenə də müsəlmanlar tərəfindən əsir götürüldükdə o İslamı qəbul edir və
Həzrəti Zeynəbin istəyi ilə yenidən Həzrəti Peyğəmbər onların izdivacına razılıq verir. Məhz Zeynəb və Əbülhasan izdivacından Əli adlı oğlanları və Ümamə adlı qızları dünyaya gəlmişdir. Düzdür, Əli gənc yaşlarında vəfat etsə də Ümamə bir müddət yaşamışdır. Məhz elə belə deyə də Hicrətin 8-ci ilində bütün bu ağır acılardan sonra, fəlakətli hadisələrdən sonra Zeynəb bint Muhammed də vəfat edir və onu elə Bəqi qəbristanlığında da dəfn edirlər. Və İslami mənbələrə görə Peyğəmbərin göstərişi ilə Zeynəb bint Muhammed üçün tabut düzəldir və deyilənə görə, mənbələrə görə bu tabut İslamda düzəldilən iki tabut olmuşdur. Hicrətin 8-ci ilində baş verən digər önəmli hadisə Peyğəmbər Səvvatullahın oğlu Abdullahın, daha doğrusu İbrahimin adından olmasıdır. Bildiyimiz kimi müqəffiz, yəni Misir hökmdarı müqəffizin Peyğəmbərə göndərdiyi hədiyələr içərisində iki dənə də cariyə var idi. Maria və Sirin adlı cariyələr var idi. Maria Əl-Qibtiyyə İslamı qəbul etdikdən sonra Peyğəmbər Səvvatullah onunla ailə qurmuşdu Hicrətin 7-ci ilində. Məhz bu evlilikdən Hicrətin 8-ci ilində Peyğəmbər Səvvatullahın oğlu İbrahim dünyaya gəlmişdir. Hicrətin 8-ci ilində baş verən digər önəmli hadisə isə Peyğəmbər Sallallahu Umrə ziyarətini yerinə yetirməsidir. Dediyimiz kimi Həzrət Peyğəmbər Sallallahu Hicrətin 8-ci ilində Məkkədən fəth eləyir. 14 gün Məkkədə qalır. Bu müddət ərzində Peyğəmbər Sallallahu Hüneyn döyüşündə də öz düşmənlərini məğlub eləyir və bütün bu baş verənlərdən sonra əldə olan qənimətlərin Cirarə məntiqəsində bölünməsindən sonra Peyğəmbər Sallallahu Zilhiccə ayını gözləmədən Zilqədə ayının sonlarında Ciranədə ilə ehrama girərək Allah evi Məkkəni, Kəbəni təvaf eləyib Umrə ziyarətini yerinə yetirdikdən sonra dediyimiz kimi İtab-ı Nuseydi öz yerinə Məkkədə vali təyin eləyir. Muazim-i Cəbəli isə dini işlər üzrə başçı təyin eləyərək Zilqədənin sonu və yaxud da Zilhiccənin əvvəllərində Məkkədən Mədinəyə qayıdır. Yəni bizim bugünkü dərslərimiz bu qədər. İnşallah növbəti dərslərdə görüşmək ümidi ilə. Və salamu aleykum və rəhmətullah.